içdəki uşağın qucaqlanmasıdır. Axış sakitdir, zorna yaralarının şəfası, qadın ruhuna qayıdış. Ey ilahi şəfa, ey ana bətninin mərhəməti, ey səssizcə sağaldan sevgi. Bu an içimdəki qadını yaraları ilə birlikdə sənə əmanət edirəm. Mən ana deyəndə yalnız bir insanı demirəm. Mən ana deyəndə ilk toxunuşu, ilk tərk edilişi, ilk göz yaşını deyirəm. Ey sevgi, mən qucaq axtardım, amma tapa bilmədim sandım. Mən eşidilmək istədim, amma səssizliklə böyüdüm. İndi o uşağı özüm qucaqlayıram, amma bilirəm qucaqlayan da sənsən. Ana yaralarımı sevginə qoyuram. Deyilməmiş sözləri, verilməmiş sevgini, yarım qalan baxışları. Məni yetərli deyiləm zənnindən azad et. Məni sevilmək üçün özümü itirmə halından azad et. Ey ilahi ana, mən ana sevgisini çatışmazlıq sandım, amma indi anlayıram, sevgi gecikə bilər, amma itmir. Mən özümə ana oluram indi. Özümə yumşaq danışaraq, özümə tələsmədən baxaraq, özümü cəzalandırmadan. Qadın bədənimdə qalan susmuş kədəri dinlə, sinəmə yığılmış ağrını yüngülləşdir. Məni müqayisədən sağalt, məni niyə mən sualından sağalt, məni özümü günahlandırmaqdan sağalt. Ana yarası utanc deyil, o bir çağırışdır, sevginin dərinliyinə çağırış. Ey şəfa verən sevgi, anamdan ala bilmədiyim hər şeyi sənin mərhəmətində tapıram. Mən anama qəzəbimi buraxıram, çünki o da yaralı idi. Mən anama bağlı ağrını buraxıram, çünki artıq böyüdüm. Bağışlama məcburiyyət deyil, şəfa seçimdir. Bugün seçim edirəm yüngülləşməyi. Qoy qadınlığım yaradan deyil, mənbə olsun. Qoy sevgim aclıqdan deyil, bolluqdan axsın. Ey ilahi ana enerjisi, içimdəki qırıq qızı sənin işığınla sarı. Mən tək deyiləm artıq, mən yarım deyiləm artıq, mən özümə çatıram. Bu an şəfa baş verir, amma sakitcə zorlamadan, sevgi ilə. Çox şükür yaralarımı daşıya bildiyim üçün, çox şükür onları sağaltmaq üçün hazır olduğum üçün, çox şükür qadın olaraq yenidən doğduğum üçün.